İki gün öncə 7 gün TV-də Əhəd Abiyevlə Pərvin Abiyevanı hansı tellər bağlayır başlıqlı məqalə dərc olunub. Həmin məqalədə Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyevin aktrisa Pərvin Abiyeva üçün Nərimanov rayon ərazisində 3 otaqlı mənzil aldığı bildirilir. Məqalənin sonunda mövzu ilə bağlı hər kəsin şəxsi mövqeyini dərc etməyə hazır olduğumuzu qeyd etmişik. Barəsində söhbət gedənlərdən biri Əhəd Abiyev mövzu ilə bağlı mövqeyini açıqlayıb. Daşkəsən rayon icra hakimiyyəti tərəfindən mətbuata göndərilən açıqlamada deyilir. Müxtəlif media orqanlarında barəsində yayılan Əhəd Abiyevlə Pərvin Abiyevanı hansı tellər bağlayır başlıqlı əsassız yazıya münasibət olaraq Əhəd Abiyev bildirir. Mən həyatda Pərvin Abiyevanı heç vaxt görməmişəm. Onunla heç bir əlaqəm olmayıb. Sadəcə soyad uyğunluğumuz var. Onunla heç bir tanışlığımız, qohumluğumuz da yoxdur. Bu yalan, şər və böhtandır. Qərəzli şayədir. Əgər üzr istəyib təqzib verilməzsə, bu yazını yazanı da təzə media qanunları ilə məhkəməyə verəcəm. Göründüyü kimi Əhəd Abiyev həyasızcasına deyir ki, mən Pərvin Abiyevanı tanımıram. Əslində bu cavab bizi bir o qədər də təəccübləndirmədi. Başqa nə deyəcəkdi ki? Belə deməli idi ki, düz yazıblar, mən Pərvin Abiyevaya ev almışam. Hər dəfə o da başqaları kimi deyilənləri bu yalan, şər və böhtandır, qərəzli şayədir deyərək özünü təmizə çıxarmağa çalışır. Əslində düşünürəm ki, Əhəd Abiyevlə bağlı daha geniş nə isə yazmağa ehtiyac yoxdur. Ölkədə 7-dən 77-yə hər kəs onun kim olduğunu çox yaxşı bilir. Biz də bizi məhkəməyə verməkdənsə, get icra başçısı olduğun rayonun problemləri ilə maraqlan. İnsanlar üçün şərait yarad. Rayonda idarə, müəssisə və təşkilatlarda rüşvətin və korrupsiyanın kökünü kəs. Səhv demirik ki, sən əksinə insanlara daha çox problem yaradırsan. 5 çağırış deputat kimi Milli Məclisdə təmsil olundur. İndi də 2010-cu ildən icra başçısısan. Nə ilə, nə belə, sənin heç bir xeyrin dəymədi bu xalqa. Əhəd Abiyevlə bağlı Daşkəsən rayonunda şifahi sorğu keçirdik. Sorğuda iştirak edənlərin demək olar ki, hamısı rayonun başçısından narazılıqlarını ifadə etdilər. Onlar rayonda ciddi sosial və iqtisadi problemlərin olduğunu, iş yerlərinin olmadığını, icra başçısının həmin problemlərlə maraqlanmadığını, Əhəd Abiyevin rayonda çox olmadığını, daha çox Gəncə şəhərində və paytaxt Bakıda yaşadığını deyirlər. Rayonun problemlərindən danışanlar və yazanlar təqiblərə, müxtəlif təzyiqlərə məruz qalırlar. Daşkəsən sakinləri deyir ki, Əhəd Abiyevlə bağlı Prezident İlham Əliyevə göndərilən şikayətlərin heç bir nəticəsi yoxdur. Biz özümüz də bilmirik ki, səbəb nədir. Bəlkə elə Əhəd Abiyevin bəzi şəxslərə mənim hər yerdə adamlarım var. Onları vaxtı-vaxtında yemləyirəm. Ona görə mənim barəmdə yuxarılara göndərilən müraciətlərin araşdırılması mümkün deyil. Açıqlaması daha inandırıcıdır. Ölkə mətbuatına nəzər salsaq görərik ki, Əhəd Abiyev barəsində kifayət qədər məqalələr dərc olunub. Ancaq həmin məqalələr qulaq ardına vurulub ki, bu da Əhəd Abiyevə əlavə stimul verməklə yanaşı, onun əl qolunu daha da açıb, mövzunu davam etdirəcək. Əgər arzu edərsə, Əhəd Abiyevin də mövqeyini dərc etməyə hazırıq.